Martın 7-sində 181 nömrəli tam orta məktəbdə 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə təntənəli bayram tədbiri təşkil olundu. Məqsəd istedadlı şagirdlərin nümayiş etdirəcəyi əyləncəli nömrələrlə direktor Fərqanə Abbasova başda olmaqla məktəbin bütün xanım müəllimlərini bayram münasibətilə təbrik etmək idi. Təşkilatçı məktəbin təlim-tərbiyə işləri üzrə direktor müavini olan Nazilə Məmmədova ilk təbrik sözü ilə tədbiri açıq elan etdi. Bugün Qadınlar Bayramı günü deyil, deyilmişsiniz. Bugün bizim günümüzdür. Ve siz ki, gücünüzü, şen, bir kadar kaygılardan azat bir şekilde geçirin. Ümumiyyətlə, kadın kimdi? Kadın öz sevkiyinlerində, azat kaygılarıyla başlamalı, bacaran bir varlık. Biz işlerde işleyelim, evde de işleyelim. Ve bu eski kahramanlık, eski fedakarlık, eski kahramanlık, eski kahramanlık. Ona göre gel bu gününüzü ele güzel, bir gece saatte ele yaşlı geçirir ki bu kaldırlıklarla, bu kaldırlıklarla biraz azat olalım. Daha sonra söz bacarıklarını nümayiş ettirmek için şagirdlere verildi. Sonda məktəbin direktoru Fərqanə Abbasova çıxış etdi və tədbiri yüksək səviyyədə təşkil etdiyinə görə Nazilə Məmmədovaya və bu tədbirin hazırlanmasında verdiyi dəstəyə görə Məktəb Həmkarlar Təşkilatının sədri Fatıma Zeynalovaya dərin minnətdarlığını bildirdi. Biz çox bir gözəl günə yığışmışıq, çünki öz günümüzə yığışmışıq. O qədər gözəl sözlər deyildi ki, mən çox istəyirdim uşaqlarımız burada olsun, onlara təşəkkür edək ki, bu gözəl günümüzə yaşatdılar. Amma çox da xoşbəxt müəllimlərdir ki, bizim bu şagirdlərimiz o
istedadların özə çıxmağında məhz siz müəllimlərin əmək olurdu. Bu günləri öz qazandıqlarımızı özümüzə bağışladılar uşaqlarımız və onlara təşəkkür edirəm. Nə yaxşı ki, həyatda qadınlar var, nə yaxşı ki, siz varsınız. Doğrudan da hər bir evin bəzəyidir, ana, bacı, xala, bibi. Bunlar təbiətin əvəz olunmaz nemətləridir ki, Allah təala yer üzərində bəxş edibdir. Bütün evlərdə qadın səsi olsun, ana nəfəsi olsun, bacı qayğısı olsun. Biz özümüz həm anayıq, həm bacıyıq, həm xalayıq, həm bibiyik. Amma bu elə bir varlıqdır ki, özümüz yaşlandıqca o ehtiyacları duyuruq, deyirik ki, həyatımızda bax bu varlıqlar həmişə olsun. Kollektivin haradasa 99% bizdə qadınlardır. Amma xoşbəxt kollektivik biz. Çünki əgər təlim tərbiyənin keşindədir, ana da yanırsa, qadın da yanırsa, deməli bizim tərbiyə verdiyimiz şagirdlərimizdən gözlədiyimiz nəticələrimiz olacaqdır. Hər birinizi öpürəm, bağrıma basıram və burada bizim bir əziz qonağımız iştirak edir. Sonda müəllimlərə və təqaüdçü müəllimlərə hədiyyələr təqdim olundu. Valentina xanımı da dəvət etmişdik, amma nəsə işləri olublar, gəlməyiblər, evi yox. Svet xan, təbrik edirəm. Kiçik hədiyənizi böyük qəbul edin. Sürəkli müəllimə. Mən də sizin yer çərşənbəbizi təbrik edirəm. Hamınızı ürəkdən təbrik edirik. Sizə can sağlığı, ailə səadəti arzulayırıq. Arzulayırıq ki, sizin hər gününüz belə keçsin. Şad, xürrəm, mehriban. Mənim əzizlərim, mənim bacılarım. Bugün əlbəttə ki, bizim günümüzdür. Allah bu dünyada yaşamayan analara rəhmət eləsin. Əzizlərim, gəlin xoş notlarla başlayaq və yekunlaşdıraq. Bugün 8 Mart bayramı münasibəti ilə məktəbimizdə şagirdlərimizin çıxışlarından ibarət bir konsert hazırladım. Həmin çıxışları müəllimlərə həsr etdik və çalışdım ki, müəllimlərdə bir bayram əhval ruhiyyəsi yaransın, həm də kollektivçilik ənənəsi möhkəmlənsin. Şagirdlərimiz konsertdə canı dildən çox sevərək və sevinərək çıxış etdilər. Müəllimləri də bir daha onların istedadına və bacarıqlarına əmin oldular. Çox şadam ki, həm müəllimlərimiz, həm də şagirdlərimiz bu konsertdən razı qaldılar.